bu yarışlarda yeniyetmələrimiz ilk addımlarını atırlar və mən Hakimlər Kollegiyasının üzvü olaraq mən bu yarışa çox böyük önəm verirəm və inanıram ki, bu yarışdan bizim gələcəkdə olimpiyat və dünya çempionlarımız çıxacaq. Bu yarışda bizim hakimlər tam heyətlə iştirak edirlər. Ən güclü hakimlərimizi biz bura cəlb etmişik. Biz bu yarışa 40 idmançı ilə qoşulmuşuq. Bu günlərimdə bizim çempion olan tələbələrimiz, ikinci, üçüncü yerə çıxan tələbələrimiz də var. İnşallah burada iştirak edən idmançılarımız beynəlxalq arenalarda bizi uğurla Azərbaycanımızı təmsil edirlər. Yarışlarımız çox yüksək səviyyədə keçirilir. Çox gözəl Azərbaycan Cüdo Federasiyası və Bakı Şəhər Gənclər İdman İdarəsi tərəfindən çox gözəl yüksək səviyyədə təşkil olunmuşdur. Hər yarışda yeni-yeni hakimlərimizi öz təcrübələrini artırmağa imkan yaradırıq. Bugünlərdə bu yarışlarımıza da 4 yeni hakim cəlb olunmuşdur. Məqsədimiz odur ki, gənc hakimləri üzə çıxardaq və beynəlxalq arenalarda təmsil etsinlər Azərbaycanı. İldən ilə bizim yarışımız, yəni rəhbərliyimiz çox gözəl yarış təşkil edir. Komandalar gündən günə artır. Kadetlər arası keçirilən şəhər birinciliyi çox gözəl, böyük səviyyədə keçir. Böyük beynəlxalq yarışlar səviyyəsində keçir. O, böyük nəticədir. Təşkilatçılara böyük minnətdarımızı bildiririk. Bu gözəl uşaqlarımıza gözəl bir bayram təşkil edirlər. Biz bütün bu təşkilat komitəsindən, ümumiyyətlə bütün Cüdo Federasiyasından çox böyük məmnuniyyətlə razıyıq və çalışırıq ki, öz getirmələrimizi bundan da sonra böyük yarışlarda təmsil edirik.